Oktyobrun 20-sindən Noyabrın 7-sinə də Bakıda arıcılıq məhsullarının 21-ci Respublika sərgi-satış yarmarkası keçiriləcək. Yarmarka paytaxtın Nərmanov rayonu Fətəlxan Xoyski küçəsi 5 ünvanında təşkil olunacaq. Kənd təsərrüfatı nazirliyi ilə bildirilib ki, satışda yalnız COVID-19 pasportu və yaxud immunitet sertifikatı olan arıcılar iştirak edə bilər. Bunun üçün onlar 25 Sentyabr saat 0:00-dan 29 Sentyabr saat 23:59-adək bal kənddən az saytına daxil olaraq şəxsi məlumatlarını və təsərrüfatları barədə məlumatları qeyd etməlidir. Qeydiyyatı təsdiqlənən arıcılara 30 sentyabr tarixində SMS-lə bildirişlər göndəriləcək. Onlara məhsullarını gətirməli olduqları tarix barədə məlumat veriləcək. Qeyd edək ki, yarmarkada hər bir iqtisadi rayonundan maksimum 40 olmaqla ümumilikdə 250 arıcının iştiraki nəzərdə tutulub. Yarmarkada iştirak üçün hər bir arıcının elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçərkən iltizmi bəyana uyğun olaraq minimum 25 arı ailəsi olmalıdır. Bir arıcı yarmarkada maksimum 400 kq bal və maksimum 30 ədəd arı şanı satışa çıxara bilər. Palmersulları anbara daxil olduqdan sonra keyfiyyət yoxlanışı üçün Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən istehsalçının iştiraki ilə nümunələr götürüləcək. Analiz üçün götürülmüş nümunələrin nəticələri 3 gündən gec olmayaraq təşkilat komitəsina bildiriləcək və yalnız nümunələri qida təhlükəsizliyi standartlarına uyğun olan istehsalçıların məhsullarının satışına icazə veriləcək.